Deməli, bu gömrük komitəsi bu səfər Mehdiyevin rəhbəri altında yenidən formalaşanda bu kütləvi informasiya vasitələrinə də bir orada qonaqlıq verdilər, rəy masa keçirdilər, nə edirlər? Bir rəy formalaşdırmağa çalışdılar ki, güya yeni komanda gəlir, hər şey şəffaflaşacaq, yenidən qurulacaq. Amma elə deyil. Səfər Mehdiyev də həmin o rüşvət, daha doğrusu korrupsiya piramidasının içində yer almış adamdır. Biz rüşvətlə korrupsiya deyəndə rüşvət korrupsiyanın bir primitiv formasıdır. Bu korrupsiya piramidasının içində yer almış adamlardır. Onu yoxla, o da yenə məmur aliqatlardan biridir. Ölkənin milyonlarla vəsaitini dağıdan adamlardan biridir. Və o gələndən sonra da vəziyyət nəinki düzəlmədi, əksinə vəziyyət yenə də tüntəşdi. Misal üçün mənə o gün məlumat verdilər, deyir ki, deməli, 80 min dollarlıq mal gəlir. Bunun gömrük rüsumu indi təqribən 5 min manat. Amma bunlar 240 min manat. Adamı çığırda çığırda gömür üsumu alıbdır. 240 min manat. Bu gələnlərdir, vitaminlərdir, apteklərdə satılır və qiymət qalxır bir. İstənilən qiyməti. Heç bir əsas olmadan istənilən qiyməti qoyurlar. Bəyat bizim, siz də bir toplum, dediniz vətəndaşlarımızla mal. Vətəndaşı adam yerinə qoymurlar. Bak, təsəvvürlə, rübətlə. Gürcistanda gedirsən, xarici avtomobildir, 6, deməli, 6 min manata. Olan maşına 13 min, 15 min arası deməli, satışa, bunlar gömrük haqqı qoyurlar, maşın gəlib o qiymətə düşür. Niyə gürcü 6 minə ala bilər? Biz amma onun üstünə də əlavə 6 min üstünə də təqribən 7 min, 8 min üstə pul qoyurlar, gömrük rüsumu. Biz onu bizim vətəndaşımız... Hüquqşünassınız, mən istəyərdim burada bir məsələni diqqətinizə çatdıram. Bir hüquqşünas ki, mən keçən ay dekabr ayında özüm yaşamışam bu durumu. Gömrük kalkulyatorunun 7300 hesabladığı deməli məbləği gömrükdə 8700 deyirlər. O iş göstərənə, yəni konkret rəqəmi göstərənə, sənəd göstərənə deyirlər ki, biz o invoisi qəbul eləmirik. Yəni bu qədər özbaşınalığı var orada. Üzr istəyirəm. Mən istəyərdim ki, bu məsələ ilə bağlı həmin kontekstdə söhbətimiz var. Tamamilə düzdür. Tamamilə düzdür. Özbaşınalıqdır deyirəm də. Bax, gəlib Gürcüstənə maşının 6000 gürcü alır 6000-ə. Bizimkilər orada sonra 6 minə alınmış maşına 7 min, 8 min, 9 min gömrük rüsumu qoyurlar bunun üstünə. Gəlir Azərbaycanın üstə düşür, qəzdən bu 13 minə, 14 minə, 15 minə. Yəni bu insanlar adam yerinə qoymamaqdır. Bax, bir iki misal çəkdik də biz gömrüklə bağlı. Rüfət bəy, biz iqtisadiyyatı inkişaf etdirmək istəyirik. İqtisadiyyatı inkişaf etdirməyin yolları var, tərəfi var. Bu ilk növbədə olmalı ki, ilk növbədə bir qanunlar işləməlidir, bir təminat verilməlidir. İnsanlar da gəlsin bura yatırım qoysun. Təsəvvür edək ki, bir xarici investor gəlir Azərbaycana yatırım qoymalıdır. Bu adam fikirləşəndə görəndə ki, istənilən vaxt bunun obyektini dağıda bilərlər, çökə bilirlər. Məhkəmə azad məhkəmə yoxdur, heç bir təminat yoxdur. Gələr bura gəlməz. Bu adam biləndə ki, oradan deməli bir hər hansı bir mal gətirir. Onu gömrükdən keçəndə bunun qiyməti 2 manatsa da birdən-birə 10 manat, 5 dəfə artıq qiymət alırlar. O adam gələ bilər, gələ. Yəni, biz iqtisadiyyatı bu oğru yolu ilə, bu çaponcu yolu ilə, bu deməli, o kriminal yolla iqtisadiyyatı qaldıra bilmərik. Bunlar misal üçün, əgər fikirləşirlərsə də ki, deyək, gömür rüsumu bu ilə çox yoxdur. Dost insanın dərisindən, qanından dartdıq, çıxartdıq, deməli, gömür rüsumunu artırdın və hesab elədin ki, əvvəlki illərə nisbətən deyək ki, müəyyən qədər artıq gömürük rüsumu yığdın sən, bu iqtisadiyyatı artırmaq demək.